Salam əziz izləyicilər. Son sutkada hadisələr elə bir sürətlə cərəyan etdi ki, bizlər uzun illərdir dörd gözlə gözlədiyimiz bir çox şeylərin şahidi olduq. Bugün bir cəbhədə baş verən hadisələrin harda, necə başlaması və davam etməsi fonunda başqa məqamlara da toxunacağıq. Ermənilərin Qarabağdan və ya işğal olmuş digər rayonlardan deyil, məhz Tovuzdan və Qazaxdan hücuma keçəcəkləri gözlənilən idi. Münaqişəni alovlandırmaq, Ermənistan hakimiyyətinə dalana dirənmiş danışıqlardan, uğursuz daxili xarici siyasət və başqa problemlərdən xalqın diqqətini yayındırmaq, eyni zamanda irəlidə olacaqlarda Azərbaycanı qabaqlamaq siyasəti güdür. Bir neçə gün öncə Ali Başkomandan heç kim aprel döyüşlərini unutmasın deyəndə, onlar bu işin sonunun çatdığını aydın şəkildə dərk etdilər. Bu məqamda beynəlxalq təşkilatlardan və KTM-dən dəstək ala bilmək üçün məhz Ermənistanla sərhəd rayonları seçdilər. Azərbaycan bizə təcavüz edir, yetişin deyə şüvən salmaqları üçün bəhanələr olsun. Başlar başlamaz ATƏT-ə, Moskvaya, KTM-ə şikayət etdilər. Bu da onların məkirli senarilərinin bir parçasıdır. İkinci amil isə Türkiyənin regional geosiyasi planıdır. Həmişəki kimi ermənilər hərbiçilərlə döyüşməkdən qorxduqları üçün yaxın məsafəli atışmadan çox artilleriya ilə yaşayış məntəqələrimizi vurmağa üstünlük verdilər. Əskərlərimiz isə artıqlaması ilə cavablarını verdi. Hal-hazırda qisas əməliyyatları davam edir. Çox təəssüf ki, şəhidlərimiz var. Eyni zamanda artilleriya atışı nəticəsində mülki əhalidən də həlak olanlar var. Allah şəhidlərimizə rəhmət eləsin. Mənim toxunmaq istədiyim ən əsas məqamsa, xalqımızın birlik, bərabərlik, vətənpərvərlik əzminin, döyüş ruhunun necə yüksək olmasıdır. 90-cı illərdən fərqli olaraq, güllə səsi eşidəndə, qocasından cavanına hər bir kəs vətəni üçün canını qurban verməyə hazır olduğunu nümayiş etdirdi. İnsanlar siyasi baxışlarının deyil, milli maraqlarımızın ətrafında birləşdi. Bunu şəhidlərimizin qarşılanmasında, cəbhə bölgəsinə olan axınlarda, gənclərin dövlətə döyüşmələrinə icazə verilməsi üçün etdikləri müraciətlərdə, hərbi çağırış məntəqələrinin önündəki izdihamlarda və ən nəhayət bu gecəki xalqın Qarabağa azadlıq yürüşündən aydın gördük. Bu, bir vətənini sevən insan kimi hər birimizi sevindirir. Birinci Qarabağ müharibəsində bir çoxlarının necə qaçdığının, gizləndiyinin şahidi olduq. Ancaq İndi vəziyyət tamamilə başqadır. İnsanlar vətən, torpaq, ana, milli namus qeyrət ruhuna köklənib. Milli ideologiyası olan cəmiyyət hər şeyə qadirdir. Vətən sevgisi, yurt həsrəti və 30 ilə yaxın uzanan konflikt insanlarımızı hiddətləndirib. İndi əsl məqamdır ki, işğal olunmuş torpaqlarımızı azad edək. Dayanmaq olmaz. Bu şansı onlar özləri bizə verdilər. Cənab Nazirin arzuladığı məqam yetişdi. Söz şanlı əskərimizindir. Ali Başkomandan xoşbəxt olmalıdır ki, bütün xalqı onun əmrini gözləyir. Hər bir kəs vətən yolunda canından keçməyə hazırdır. İndi biz tarix yazmalıyıq. Milli mənsubiyyətimizin bizə diktə etdiyi şanlı zəfərə imza atmalıyıq. Bu problemi gələcək nəsillərə ötürmək olmaz. Ağdam məscidi, Şuşa qalası, Xocalıdakı toplu məzarlar bizi gözləyir. İmkan verməyək ki, Erməni dığası Pənahəli xanın saldığı baş planını hazırlatdığı Şuşanın adını dəyişib baş plan cızsın, izimizi silsinlər. Onlar artıq Kəlbəcərdə və Şuşada bunu edirlər. Əziz izləyicilər, bu bir müharibədir. Şəhid də olacaq, həlak olan da. Hər birimiz təmkinli olmalıyıq. Rəsmi olmayan məlumatlara inanmayaq. Əlində telefonu olanlar paylaşım etməmişdən öncə səngərdəki əskərimizi düşünsün. Düşmənə xidmət edəcək informasiyalar yaymayın.